Hər vaxtınız xeyir olsun. 2 sot yarım torpaq sahəsində Kubcalı 6 qaraj, 4 otaq həyət evi satılır. Satış zamanında əşyalar evdə qalacaq. Evdə də yaşayış olduğu üçün hər bir şəraiti var. Qazı, suyu, işığı da daimidir. Yerləşdiyi yer hündür yerdir. Yolu da asfaltdır. Sənəd də paket kubcadır. Qaraj hissəsi hal-hazırda sex kimi fəaliyyət göstərir. Həyətə də iki maşın rahatlıqla daxil olur. Ağac və gül əkmək üçün yerdə saxlanılır. Bura evin eyvanı. Bura evin dəhlizi polu laminatdır. Satış zamanında qeyd etdiyim kimi əşyalar evdə qalacaq. Sol tərəfdə qonaq otağı yerləşir. Pəncərəsi həyətə baxır. Elektronika daxil bütün əşyalar evdə qalacaq. Dırnaq tutanda içində olmaq şərti ilə. Sol tərəfdə də bir otaq. İkinci yataq otağı, üçüncü otaq, hamam və sanitar qovşaq ikisi birlikdə. Evin yerləşmə yeri Abşeron rayon Məhəmmədi qəsəbəsidir. 2 sot yarımda inşa olunub, 4 otaqdır, əşyalıdır və burada mətbəx, mətbəxdən də eyvana çıxış var. Evin qiyməti 135 min manat. Real alıcıya endirim mümkündür.